Azərbaycan Tibb Universitetinin Nevroloji Kafedrasının müdürü, Səhiyyə Nazirliyinin baş nevroloqu, Azərbaycan Nevroloqlar Assosiasiyasının və Epilepsiya ilə Mübarizə Beynəlxalq Liqasının Azərbaycan bölməsinin prezidenti Professor Şərif Mahalov bugün dünyasını dəyişib. Bu barədə Oxu24.atu-dan məlumat verilib. Qeyd edək ki, Şərif İslamoğlu Mahalov 1939-cu ildə anadan olub. 1964-cü ildə Azərbaycan Dövlət Tibb İnstitutunu bitirib. 1972-ci ildə namizədlik. 1987-ci ildə 2-ci Moskva Dövlət Tibb İnstitutunda sinir və sinir-əzələ sistemlərinin irsi xəstəliklərinin fenotipik polimorfizmi və epidemiologiyası mövzusunda doktorluq dissertasiyası müdafiə edib. Mahalov 250-dən çox elmi metodik işin 2 monoqrafiyanın müəllifidir. 2000-ci ildə əməkdar həkim, 2009-cu ildə əməkdar elm xadimi adlarına layiq görülüb. Allah rəhmət eləsin. İkinci Vətən müharibəsində şəhid olan hərbiçimizin məzarı başında tükürpədici anlar yanaşıb. Oxu24.com xəbər verir ki, Mingəçevir şəhərindən olan şəhid İlkin Ağakişiyev dəfn olunduqdan sonra bir hadisə ziyarətə gələnlərin diqqətini çəkib. Belə ki, şəhidin məzarı başında evdə saxladığı pişik, gecə-gündüz keşik çəkməyə başlayıb. Şəhid dəfn olunduğu gündən 7 gün müddətinə pişik şəhid məzarını tərk etməyib. Sözü gedən görüntüləri təqdim edirik. Sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyan 10 gün müddətinə ödəniləcək. Bu, Baş nazir Əli Əsədovun bugün imzaladığı 2020-ci sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyan 10 gün müddətinə ödəniləcək. Bu, Baş nazir Əli Əsədovun bugün imzaladığı 2020-ci sentyabrın 27-sindən başlayaraq. Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanla bağlı maddi yardımın ödənilməsi barədə sərəncamda əksini tapıb. Sərəncama əsasən, Maliyyə Nazirliyi və Adiyyatı Yerli İcra Hakimiyyəti orqanları mülki əhali üçün hesablanmış maddi yardımların işçi qrupları tərəfindən Dövlət Komissiyasına təqdim edilən. Siyahlar əsasında 10 gün müddətində yaşayış evlərinə sahiblərinin və onların qanuni nümayəndələrinin bank hesablarına ödənilməsini təmin edib. Nəticəsi barədə Azərbaycan Respublikasının Nazirlər Kabinetinə hesabat təqdim etməlidir. Qeyd edək ki, Ermənistanın təcavüzü nəticəsində mülki əhaliyə dəymiş. Ziyanın ödənilməsi üçün ilkin olaraq 9 milyon 68 min 128 manat ayrılıb.
Əvvəllər Azərbaycan SSR-in tərkibində olan Spitakraşen kəndi birbaşa sərhədin digər tərəfində qalıb. Hazırda ekskavator ərazidə sərhəd xətt çəkir. Oxu24.com bildirir ki, bu barədə Sputnik Armeniya məlumat yayıb. Kənd Kafan hava limanından bir neçə 100 metr və Kapan şəhərindən təxminən 2 kilometr məsafədədir. Hazırda ərazidə bir ekskavator sovet dövründə müəyyən edilmiş sərhədi işarələyir və Kafandan Zəngilana gedən yolu bağlayır. Ankara'da Türkiye Respublikası'nın Energetika ve Təbii Sərvətlər Nazirliği ile Azerbaycan Respublikası'nın Energetika Nazirliği arasında Naxçıvan Muxtar Respublikası'na Türkiye Respublikası'ndan təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalanıb. Oxu24.com xəbər verir ki, sənəd Azerbaycan'ın Energetika Naziri Pərviz Şahbazov ve Türkiye'nin Enerji ve Təbii Sərvətlər Naziri Fatih Dönməz tərəfindən imzalanıb. Hər iki nazir Azərbaycan və Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin dinamikasından, həmçinin energetika sahəsində əməkdaşlığın böyük nəticələrindən imzalanan sənədin tarixi əhəmiyyətindən danışıblar. Qeyd edək ki, təbii qazın Türkiyənin İrdiv vilayətindən. Naxçıvan Muxtar Respublikasına nəqli üçün yeni boru kəməri inşa ediləcək. Layihəni SOKAR və Türkiyənin BOTAŞ şirkəti həyata keçirəcək. Kəmərin uzunluğu 85 kilometr, illik nəqletmə gücü isə 500 milyon kubmetr təşkil edəcək. Türkiyə Naxçıvan kəmərinə qaz tanapdan ötürüləcək. Xatırladaq ki, hazırda Naxçıvan Muxtar Respublikasının qazda təminatı İranla swap əməliyyatları əsasında həyata keçirilir. Xəbər verdiyimiz kimi, bir müddət öncə morqa aparılan Azərbaycanlı əskərin dirildiyi xəbərini vermişdik. Məlumata görə həmin əskər, baş kəşfiyyatçı Hüseynov Elxan Marifoğlu olub. Bildirilir ki, o, Şuşa və digər işğalda olan şəhər və kəndlərimizin azad olunmasında əvəzsiz xidmət göstərib. Döyüş tapşırığını həyata keçirən zaman snayper atəşi nəticəsində başından yaralanan Elxanın şəhid olduğu güman edilir və əskər yoldaşları tərəfindən morqa aparılır. İki gün morqda qaldıqdan sonra, üçüncü gün digər valideynlər öz nəşlərini təhvil götürməyə gəldikdə Elxanın xırıltısını eşidiblər və onun sağ olduğunu anlayıb. Dərhal xəstəxanaya aparmaq qərarına gəliblər. Xəstəxanaya aparılarkən maşına minaya düşüb və möcüzəvi şəkildə həyatda qalmağı bacarıb, lakin daha da ağır yaralanıb. Elxan Bakı şəhərində reanimasiyada koma vəziyyətində yatırdı. Allah rəhmət etsin.